Əziz və hörmətli izləyicilərimiz, İrəvan Dövlət Azərbaycan Dram Teatrının direktoru, şair, dramaturq İftixar Piriyevin ikinci monoqrafiyası Hidayət və Teatr adı altında çapdan çıxdı. Üçüncü monoqrafiyanın da hazır olduğunu, yaxın günlərdə işıq üzü görəcəyini bildirərək İftixar bəy qeyd etdi ki, üçüncü monoqrafiya teatrın 137 illik fəaliyyətini əhatə edən İrəvan Dövlət Azərbaycan Dram Teatrı adlanır. İsrail-Azərbaycan dostluğu və Kanal 24 kollektivi hörmətli İftixar bəyi təbrik edir və gələcək işlərində uğurlar diləyir.